Oy oy oy, bu kırmızı vərəqə. Kırmızı vərəqə. Vadi Kamara kırmızı vərəqə. Görürüm meydan tərkili Olympiakos azlıqda qalır. Namiqin səhəti qaydasındadır mı? Əsas məsələ odur. Siz təkrar izləyərkən kırmızı vərəqəni çıxardı. Tamamilə layiq idi bu kırmızı vərəqə. Vadi Kamara meydan kənarında Namiq üzünü zərbə endirdi. Burnunu da qıra bilər, sıraq olsun. Golun müəllifi, komandanın ən təhlükəli futbolçularından biri, ən vacib oyunçularından biri və ən bağlı oyuncusu Vadi Kamara qırmızı vərəqə görür. Olympiakos oyunu hazırda keçirəcək və gözəl şanslı bu Neftçi üçün. 11-11-ə belə Neftçi gözəl şanslar əldə edirdi. İndi əsas futbolçu dayaq yarım müdafiəçisi Vadi Kamara olmayacaq. Namiqin üzündə qan var, oy oy oy. Allah qorusun futbolçumuzu. Oy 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 oy. Allah özü qorusun futbolçumuzun Amigi.